Ali İmran, İmran ailəsi surəsi. Mədinədə nazil olmuşdur, 200 ayədir. Bismillahirrəhmanirrəhim. 1. Əlif, Lam, Mim. 2. Allahdan başqa heç bir tanrı yoxdur. Əzəli, əbədi varlıq odur. 3. Sənə özündən əvvəlkiləri, səmavi kitabları təsdiq edən kitabı, Qur'anı haqq olaraq o nazil etdi. Tövratı da, İncili də o endirdi. 4. Daha öncə insanları hidayət etmək üçün Furqanı da o nazil etdi. Allahın ayələrini inkar edənlər şiddətli əzaba düşar olacaqlar. Allah yenilməz qüvvət, intiqam sahibidir. 5. Yerdə və göylərdə heç bir şey Allahdan gizli qalmaz. 6. Bətinlərdə, anaların bətnində sizə istədiyi surəti verən O'dur. O qüdrət, hikmət sahibindən başqa heç bir tanrı yoxdur. 7. Ya Rəsulum, sənə kitabı Qur'anı nazil edən O'dur. Onun kitabın bir hissəsi, Qur'anın əslini, əsasını təşkil edən möhkəm, mənası aydın, hökmü bəlli, digər qismi isə mütəşabih, çətin anlaşılan, dəqiq mənası bilinməyən, məğzi bəlli olmayan ayələrdir. Ürəklərində əyrilik, şək şübhə olanlar, fitnə fəsad salmaq və istədikləri kimi məna vermək məqsədi ilə mütəşabih ayələrə uyarlar, tabi olanlar. Halbuki onların yozumunu, həqiqi mənasını Allahdan, yaxud Allahdan və elmdə qüvvətli olanlardan başqa heç kəs bilməz. Elmdə qüvvətli olanlar isə, biz onlara iman gətirdik, onların hamısı Rəbbimizin dərgahındandır deyənlər. Bunları ancaq ağıllı adamlar dərk edərlər. 8. Ey Rəbbimiz, bizi doğru yola yönətdikdən sonra ürəklərimizə şək şübhə, azğınlıq, əyrilik salma. Bizə öz tərəfindən bir mərhəmət bəxş et. Çünki sən həqiqətən bəndələrinə mərhəmət, nemət bəxş edənsən. 9. Ey Rəbbimiz, olacağına şübhə edilməyən bir gündə, qiyamətdə bütün insanları bir yerə toplayan sənsən. Allah öz vədəsindən əsla dönməz. 10. Haqqı inkar edənlərin nə malları, nə də övladları, onları Allah yanında, ahirətdə heç bir şeydən qurtara bilməz. Əlbəttə, onlar cəhənnəm odunun yanacağıdırlar. 11. Bunların adəti Firon cəmaatının və onlardan əvvəl gələnlərin adətinə bənziyir. Onlar bizim ayələrimizi təksib etdilər. Allah da onları günahlarına görə cəzalandırdı. Allahın əzabı şiddətlidir. 12. Ya Rəsulum, kafir olanlara de, siz tezliklə məğlub olacaq və cəhənnəmə sürüklənəcəksiniz. Cəhənnəm necə də pis yerdir. 13. Ey Məkkə müşrikləri və yəhudilər, iki dəstənin Bədr müharibəsi zamanı qarşı-qarşıya durması sizin üçün
peyğəmbərin doğruluğuna dəlildir. Bunlardan biri Allah yolunda vuruşanlar, digəri isə kafirlər idi. Möminlər 313 nəfər, kafirlər isə təqribən 1000 nəfər idilər. Möminlər kafirlərin onlardan iki qat artıq olduqlarını öz gözləri ilə görürdülər. Yaxud kafirlər möminləri iki özləri qədər, yəni təxminən 2000 nəfər və ya onların olduqlarından iki dəfə artıq, yəni 600-dən bir qədər çox görürdülər. Əlbəttə, Allah istədiyinə öz köməyi ilə qüvvət verər. Şübhəsiz ki, bu Bədr əhvalatı bəsirət sahiblərindən gözü açıq, ayıq adamlardan ötürü bir ibrət dərsidir. 14. Qadınlar, uşaqlar, qızıl gümüş yığınları, yaxud cins atlar, malqara və əkin yerləri kimi nəfsin istədiyi və arzuladığı şeylər insanlara gözəl göstərilmişdir. Lakin bütün bunlar dünya həyatının keçici zövqüdür. Gözəl dönüş yeri isə Allah yanındadır. 15. Ya Rəsulum, söylə, sizə bunlardan, dünya ziynətlərindən daha yaxşısını xəbər verimmi? Allahdan qorxub pis əməllərdən çəkinənlər üçün Rəbbi yanında ağacları altından çaylar axan cənnətlər, bağlar vardır ki, orada əbədi qalacaqlar. Onlardan ötürü orada hər cür eyibdən pak olan zövcələr və ən böyük nemət olan Allah rizası, razılığı, hüsn rəğbəti vardır. Allah həqiqətən bəndələrini görəndir. 16. O bəndələr ki, ey Rəbbimiz, biz həqiqətən sənə iman gətirmişik. Günahlarımızı bağışlayıb bizi cəhənnəm əzabından qoru, deyirlər. 17. Onlar müsibətlərə səbr edən, sözlərində və işlərində doğru olan, Allaha itayət edən, mallarından fəqirlərə verən və sübh vaxtı Allahdan bağışlanmaq diləyənlərdir. Sübh namazında qalxanlardır. 18. Allah özündən başqa heç bir tanrı olmadığına şahiddir. Mələklər və elm sahibləri də haqqa ədalətə boyun qoyaraq, haqqa tapınaraq, o qüvvət, hikmət sahibindən başqa ibadətə layiq heç bir varlıq olmadığına şəhadət verdilər. 19. Allah yanında haqq olan din, əlbəttə, İslamdır. Kitab verilmiş şəxslər, yəhudilər və xaçpərəslər ancaq bu dinin həqiqi olduğunu bildikdən sonra aralarındakı paxıllıq üzündən ixtilafa, ayrılığa başladılar. Allahın hökmlərini inkar edənlərlə şübhəsiz ki, Allah tezliklə haqqı hesab çəkəcəkdir. 20. Ya Rəsulum, əgər onlar, yəhudi və xaçpərəslər səninlə mübahisə edərlərsə, belədir, mən özümü ardımca gələnlərlə birlikdə Allaha təslim etmişəm. Kitab verilmiş şəxslərə və savadsızlara, ərəb müşriklərinə de, siz də təslim, müsəlman oldunuzmu? Əgər təslim olarlarsa, İslamı qəbul edərlərsə, doğru yola yönəlmiş olarlar. Yox, əgər üz döndərərlərsə, sənə bir zərər gəlməz, sənin vəzifən ancaq haqqı təbliğ etməkdir. Allah şübhəsiz ki, bəndələrini görəndir. 21. Ya Rəsulum, Allahın hökmlərini inkar edənlərə,
peyğəmbərləri haqsız yerə öldürənlərə, insanları ədalətə çağıranların canına qəsd edənlərə şiddətli əzab veriləcəyini xəbər ver. 22. O şəxslərin əməlləri dünyada və axirətdə puça çıxacaq və köməkçiləri də olmayacaqdır. 23. Kitabdan, Tövratdan özlərinə bir pay, qismət verilmiş kimsələri görmürsənmi? Onlar öz aralarında hökm vermək üçün Allahın kitabına istinad etməyə dəvət olunurlar. Sonra onların bir qismi Tövratın hökmlərindən üz döndərir. Onlar həmişə dönüklük edəndirlər, haqdan üz çevirəndirlər. 24. Bu dönüklük onların cəhənnəm odu bizə bir neçə gündən artıq toxunmaz dediklərinə görədir. Onları öz dinləri barəsində düzəltdikləri uydurmalar, iftiralar aldadıb yoldan çıxartmışdır. 25. Elə isə vaqe olacağına şübhə edilməyən bir gündə, qiyamət günündə onları bir yerə topladığımız zaman onların halı necə olacaq? O gün hər kəsə qazandığının tutduğu əməllərin əvəzi ödəniləcək və onlara heç bir haqsızlıq edilməyəcəkdir. 26. Ya Rəsulum, de, ey mülkün sahibi olan Allah, sən mülkü istədiyin şəxsə verər, istədiyin şəxsi yüksəldər və istədiyin şəxsi alçaldarsan, xeyir yalnız sənin əlindədir. Həqiqətən sən hər şeyə qadirsən. 27. Gecəni gündüzə, gündüzü isə gecəyə qatarsan, ölüdən diri, diridən isə ölü çıxararsan, istədiyin şəxsə saysız hesabsız ruzi verərsən. 28. Möminlər möminləri buraxıb kafirləri dost tutmasınlar. Bunu edən, kafirləri özünə dost tutan kəs Allahdan heç bir şey gözləməsin. Onun Allah dərgahında heç bir qədir qiyməti olmaz. Ancaq onlardan gələ biləcək bir təhlükədən qorxmanız, çəkinməniz müstəsnadır. Allah sizi öz əzabından çəkindirir. Axır dönüş Allaha tərəfədir. Hamı Allahın huzuruna qayıdacaqdır. 29. Ya Rəsulum, de, ürəklərinizdəkini gizli də saxlasanız, aşkara da çıxarsanız, fərqi yoxdur. Allah onu bilir. Çünki o, göylərdə və yerdə nə varsa hamısını bilir. Allah hər şeyə qadirdir. 30. O gün, qiyamət günü hər kəs etdiyi yaxşı və pis əməlləri qarşısında hazır görəcək və günahları ilə özü arasında çox uzaq məsafə olmasını arzulayacaqdır. Allah sizi öz əzabından çəkindirir, çünki Allah bəndələrə, öz bəndələrinə mərhəmətlidir. 31. Ya Rəsulum, de, əgər siz Allahı sevirsinizsə, mənim ardımca gəlin ki, Allah da sizi sevsin və günahlarınızı bağışlasın. Allah bağışlayandır, mərhəmətlidir. 32. Söylə, Allaha və Peyğəmbərə, onun Peyğəmbərinə itayət edin. Əgər üz döndərirsinizsə, şübhəsiz ki, Allah da kafirləri, haqdan üz çevirənləri sevməz. 33. Allah Adəmi, Nuhu, İbrahim övladını və İmran ailəsini aləmlər, məxluqat, insanlar, bəşər övladı üzərində seçilmiş, üstün etdi. 34. Onlar biri digərindən törəmiş bir nəsil idilər. Allah eşidəndir, biləndir.
35. Ya Rəsulum, İmranın zövcəsinin, Hənnənin, ey Rəbbim, bətnimdəkini sənə xidmətkar qul olmaq üçün nəzir edirəm, bu nəziri məndən qəbul et, əlbəttə sən eşidənsən, bilənsən dediyini xatırla. 36. Onu, bətnindəkini doğduğu zaman, ey Rəbbim, mən qız doğdum, söylədi. Halbuki Allah onun nə doğduğunu və oğlanın qız kimi olmadığını yaxşı bilirdi. Hənnə, mən onun adını Məryəm qoydum, onu və onun nəslini məlun, daşqalaq olunmuş, şeytandan, şeytanın şərindən sənə tapşırıram, dedi. 37. Belə olduqda Rəbbi Məryəmi yaxşı qəbul etdi, onu gözəl bir fidan kimi böyütdü və Zəkəriyyaya tapşırdı. Zəkəriyya hər dəfə Məryəmin ibadət etdiyi mehraba girdikdə onun yanında bir ruzi olduğunu görərdi. Zəkəriyya, ya Məryəm, bunlar sənin üçün hardandır dedikdə, o Allah tərəfindəndir, deyə cavab verərdi. Həqiqətən Allah istədiyi şəxsə hədsiz ruzi verər. 38. O zaman Zəkəriyya Rəbbinə dua edərək dedi, ey Rəbbim, mənə də öz tərəfindən pak bir övlad bəxş et. Sən həqiqətən duaları eşidənsən. 39. Zəkəriyya mehrabda, ibadətgahda ayaq üstə durub namaz qılarkən, mələklər ona müraciət edib dedilər, Allah sənə özü tərəfindən gələn kəlməni, İsanı təsdiq edən, tayfasına ağa, nəfsinə hakim və əməli salihlər zümrəsindən bir peyğəmbər olacaq Yəhyanın dünyaya gələcəyi xəbərini müjdə verir. 40. Zəkəriyya, ey Rəbbim, üzərimə qocalıq çöktüyü və zövcəm qısır doğmayan olduğu halda mənim necə oğlum ola bilər, söylədi. Allah isə, bəli, dediyin kimidir, lakin Allah nə istəsə, onu da edər, deyə buyurdu. 41. Zəkəriyya, ey Rəbbim, mənə zövcəmin hamilə olduğu vaxtı bilmək üçün bir nişanə göstər dedikdə, Allah sənin nişanən 3 günün ərzində adamlarla yalnız işarə ilə, əl, baş və gözlə danışmaq olacaqdır. O vəziyyətdə belə Rəbbini çox yada sal, zikr et və səhər axşam şəninə təriflər deyib şükür et, buyurdu. 42. Ya Peyğəmbər, xatırla ki, bir zamanlar mələklər belə demişdilər, Ya Məryəm, həqiqətən Allah səni seçmiş, eyblərdən təmizləmiş, cəmi aləmlərin bütün dünyanın qadınlarından üstün tutmuşdur. 43. Ya Məryəm, öz Rəbbinə itayət et, səcdiyə qapan və rüku edənlərlə birlikdə rüku et, namaz qılanlarla bir yerdə namaz qıl. 44. Ya Rəsulum, bunlar qeyb xəbərlərindəndir ki, vəhnlə sənə bildiririk. Onlar, Məryəmi kim öz himayəsini alacaq deyə qələmlərini suya atdıqları və bir-biri ilə mübahisə etdikləri zaman sən ki onların yanında deyildin. 45. Mələklər dedilər, Ya Məryəm, həqiqətən Allah öz tərəfindən bir kəlmə ilə sənə müjdə verir. Onun adı Məryəm oğlu İsa, Əl-Məsihdir ki, dünyada və axirətdə şanı uca, şərəfli və Allaha yaxın olanlardandır. 46. O, həm beşikdəykən, həm də yaşa dolduqdan sonra
insanlarla danışacaq və salihlərdən, xeyirli iş görən şəxslərdən olacaqdır. 47. Məryəm, ey Rəbbim, mənə bir insan əli toxunmadığı halda necə uşağım ola bilər? Dedikdə Allah buyurdu. Bəli, elədir. Lakin Allah istədiyini yaradır. O bir işin əmələ gəlməsini qərara aldıqda ona ancaq ol deyər. O da dərhal olar. 48. Allah ona İsa'ya yazmağı, hikməti, Tövratı və İncili öyrədəcək. 49. Və onu İsrail övladına, Yəhudilərə peyğəmbər göndərəcək. İsa onlara deyəcək, mən həqiqətən Rəbbinizdən sizə möcüzə gətirmişəm. Sizin üçün palçıqdan quşa bənzər bir surət düzəldib ona üfürərəm, o da Allahın izni ilə quş olar. Anadan gəlmə körləri, cüzam xəstəliyinə tutulanları sağaldar və Allahın izni ilə ölüləri dirildərəm. Mən evlərinizdə yediyiniz və yığıb saxladığınız şeyləri də sizə xəbər verərəm. Əgər möminsinizsə, bunda söylədiklərimdə peyğəmbər olduğuma bir dəlil vardır. 50. Məndən əvvəl göndərilmiş Tövratı təsdiq edərək, eyni zamanda orada sizə haram edilmiş bəzi şeyləri, dəvə ətini, qarın və bağırsaq, piyi yemək, şənbə günü işləmək və s. halal etmək üçün gəldim və sizə Rəbbiniz tərəfindən peyğəmbərliyimin doğru olduğunu sübut edən bir möcüzə gətirdim. İndi Allahdan qorxun və mənə itayət edin. 51. Şübhə yoxdur ki, Allah mənim də Rəbbim, sizin də Rəbbinizdir. Edə isə ona ibadət edin. Budur doğru yol. 52. İsa onların, yəhudilərin küfrünü, inanmadıqlarını hiss etdikdə, Allah yolunda kim mənim köməkçim olacaqdır, deyə soruşdu. O zaman həvarilər dedilər, bizik Allahın, onun dininin köməkçiləri. Biz Allaha inandıq, sən də Allaha təslim olduğumuza şahid ol. 53. Həvarilər dedilər, ey Rəbbimiz, bizə nazil etdiyinə İncilə iman gətirdik və Peyğəmbərinə İsa'ya tabi olduq. Artıq bizləri Haqqa şahid olanlarla bir yerdə yaz. 54. Onlar İsa'ya inanmayanlar hiliyə əl attılar. Allah da onların hiləsinə, İsa'nı göyə qaldırıb münafiqlərdən birini isə İsa surətində onlara öldürtməklə əvəz verdi. Allah bütün hiləgərlərdən tədbirlidir. Hiləgərlərə ən yaxşı cəza verəndir. 55. O vaxt Allah buyurdu, Ya İsa, həqiqətən mən sənin ömrünü tamam edib, öz dərgahıma qaldıraram, səni kafirlərdən pak edərəm, tərtəmiz ayıraram, sənə iman gətirənləri qiyamət gününə qədər kafirlərə qalib edərəm, sonra isə mənim hüzuruma qayıdacaqsınız. O zaman ixtilaf etdiyiniz məsələlər barəsində aranızda mən hökm verəcəyəm. 56. Kafirlərə gəldikdə onlara dünyada və axirətdə şiddətli əzab verəcəyəm. Onların heç bir köməkçisi olmayacaqdır. 57. İman gətirib yaxşı işlər görənlərə gəldikdə isə Allah onların mükafatlarını tamamilə verəcəkdir. Allah zülm edənləri sevməz. 58. Ya Rəsulum, bunları ayələrdən və hikmətlə dolu olan zikirdən, Qurandan Cəbrail vasitəsilə sənə söyləyirik. 59.
Allah yanında İsa da, İsa'nın atasız dünyaya gəlişi də Adəm kimidir. Allah onu, Adəmi torpaqdan yarattı, sonra ona bəşər ol dedi. O da oldu. 60. Ya Rəsulüm, şübhəsiz ki, bunlar sənin Rəbbin tərəfindən olan həqiqətdir. Ona görə də şübhə edənlərdən olma. 61. İsanın Allahın qulu və peyğəmbəri olması barədə sənə göndərilən elmdən, məlumatdan sonra buna, İsanın əhvalatına dair səninlə mübahisə edənlərə de, gəlin biz də oğlanlarımızı, siz də oğlanlarınızı, biz də qadınlarımızı, siz də qadınlarınızı, biz də özümüzü, siz də özünüzü bura çağıraq. Sonra Allaha dua edib, yalançılara Allahın lənət etməsini diləyək. 62. Əlbəttə, doğru olan xəbər budur. Allahdan başqa heç bir tanrı yoxdur. Şübhəsiz ki, Allah yenilməz qüvvət sahibi, hikmət sahibidir. 63. Əgər onlar üz döndərərlərsə, qoy döndərsinlər. Əlbəttə ki, Allah fitnə fəsad törədənləri tanıyandır. 64. Ya Rəsulum, söylə, ey kitab əhli, sizinlə bizim aramızda eyni olan, fərqi olmayan bir kəlməyə tərəf gəlin. O kəlmə budur: Allahdan başqasına ibadət etməyək, ona şərik qoşmayaq və Allahı qoyub bir-birimizi, özümüzə Rəbb qəbul etməyək. Əgər onlar yenə də üz döndərərlərsə, o zaman onlara deyin: İndi şahid olun ki, biz həqiqətən müsəlmanlarıq, Allaha təslim olanlarıq. 65. Ey kitab əhli, nə üçün İbrahim barəsində hüccətləşirsiniz? Tövrat da, İncil də ancaq ondan sonra nazil edilmişdir. Məyər başa düşmürsünüz? 66. Bir baxın, siz o kimsələrsiniz ki, bildiyiniz şeylər barəsində mübahisə edirsiniz. Bu aydındır. Bəs bilmədiyiniz şeylər barəsində niyə mübahisəyə girişirsiniz? Əlbəttə, həqiqəti Allah bilir. Siz bilməzsiniz. 67. İbrahim nə Yahudi, nə də xaçpərəst idi. O ancaq hənif, batildən haqqa tapınan, haqqa yönəlmiş olan müsəlman, Allaha təslim olan idi və Allaha şərik qoşanlardan deyildi. 68. Şübhəsiz ki, insanların İbrahimə ən yaxın olanı, onun ardınca gedənlər, bu peyğəmbər, Mühəmməd və ona iman gətirənlərdir. Allah möminlərin dostudur. 69. Kitab əhlindən bir dəstə sizi yolunuzdan saptırmağı arzu etdikləri halda, yalnız özlərini düz yoldan saptırırlar. Lakin onlar bunu dərk etmirlər. 70. Ey kitab əhli! Allahın ayələrinə şahid olduğunu salda, nə üçün onları inkar edirsiniz? 71. Ey kitab əhli! Nə üçün bilə-bilə haqqa yalan donu geyindirir və doğrunu gizlədirsiniz? 72. Kitab əhlindən, yəhudilərdən bir dəstə bir-birinə dedi: Möminlərə nazil edilənə, Qurana günün əvvəlində səhər vaxtı inanın, həmin günün axırında, axşam vaxtı isə onu inkar edin. Bəlkə möminlər öz dinlərindən üz döndərsinlər. 73. Sizin dininizə tabi olanlardan başqa heç kəsə inanmayın. Ya Rəsulum, onlara söylə, əlbəttə doğru yol Allahın yoludur. Yahudilər öz adamlarına dedilər: Sizə verilən şeyin
Tövratın və bəzi digər nemətlərin bənzərinin başqa birisinə, müsəlmanlara veriləcəyinə, yaxud Rəbbiniz yanında onların sizinlə mübahisə edəcəyinə inanmayın. Ya Rəsulum, de, həqiqətən nemət Allahın əlindədir və onu istədiyi şəxsə bəxş edər. Allah rəhməti ilə genişdir, o hər şeyi biləndir. 74. Allah öz nemətini istədiyi şəxsə aid edər. Allah böyük kərəm sahibidir. 75. Kitab əhlindən elə kəslər vardır ki, əgər onlara bir qinar çoxlu əmanət verərsənsə, onu tamamilə sənə qaytararlar. Elələri də vardır ki, onlara təkcə bir dinar qızıl əmanət versən, başlarının üstündə möhkəm durub tələb etməyincə sənə qaytarmazlar. Bunun səbəbi budur ki, onlar ümmilərə görə, kitab əhli olmayan cahil ərəblərin mallarını mənimsəməyə görə bizə irad tutulmayacaq deyər və bilə-bilə Allaha qarşı yalan söyləyərlər. 76. Xeyr, belə deyildir. Hər kəs öz əhdinə vəfa etsə və pis əməllərdən çəkinsə, əmanətə xəyanət etməsə, şübhəsiz ki, Allah belə müttəqiləri sevər. 77. Allah ilə olan əhdlərini və andlarını ucuz bir qiymətə satan şəxslərə axirət nemətlərindən heç bir pay yoxdur. Allah qiyamət günündə onları dindirməz, onlara nəzər salmaz və onları günahlarından pak etməz, təmizə çıxarmaz, onları şiddətli bir əzab gözləyir. 78. Ey müsəlmanlar! Onlardan, kitab əhlindən bir zümrə də vardır ki, siz onların oxuduqlarını Tövratdan hesab edəsiniz deyə, kitab oxuyan zaman dillərini qəsdən o tərəf bu tərəfə əyillər, büküllər. Halbuki onların bu oxuduqları kitabdan, Tövratdan deyildir. Söylədikləri Allah dərgahından olmadığı halda, bu Allah dərgahındandır deyirlər. Onlar bilə-bilə Allaha qarşı yalan söyləyirlər. 79. Heç bir kəsə yaraşmaz ki, Allah ona kitab, hikmət və peyğəmbərlik bəxş etdikdən sonra o insanlara Allahı buraxıb mənə qul olun desin. Əksinə, o, öyrətdiyiniz kitabın və öyrəndiyiniz şeyin sayəsində Rəbbani, mükəmməl elm və əməl, gözəl əxlaq və itayət sahibi olun, deyər. 80. O, sizə mələkləri və peyğəmbərləri özünüzə Rəbb qəbul etməyi əmr etməz. O, sizə müsəlman olduqdan, özünüzü Allaha təslim etdikdən sonra kafir olmağı heç əmr edərmi? 81. Ey kitab əhli, o vaxtı yadınıza gətirin ki, Allah peyğəmbərlərdən sizə verdiyim kitab və hikmətdən sonra sizdə olanı təsdiq edən bir peyğəmbər gəldikdə ona mütləq inanıb yardım edəcəksiniz deyə əhd almış və onlara buna təsdiq edib ağır olan əhdimi qəbul etdinizmi demişdi. Onlar da təsdiq etdik deyə cavab vermişdilər. Bu zaman Allah, elə isə bir-birinizə şahid olun, mən də sizinlə bərabər şahidlərdənəm, deyə buyurmuşdu. 82. Bundan, bu təsdiqdən sonra üz döndərən kəslər fasiqlərdir, böyük günah sahibləridir. 83. Necə ola bilər ki, onlar, kitab əhli, Allahın dinindən başqa bir din axtarsınlar? Halbuki, göylərdə və yerdə olanlar istər-istəməz ona, Allaha təslim olmuşlar və onun huzuruna qayıdacaqlar. 84. Ya Rəsulum, söylə, biz Allaha, bizə nazil olana, Qurana, İbrahimə, İsmailə, İshaqa, Yəquba və onun oğullarına nazil edilənə,
Rəbbi tərəfindən Musa, İsa və s. peyğəmbərlərə verilənlərə inandıq və onların heç birini bir-birindən ayırmırıq. Biz yalnız ona, Allaha təslim oluruq. 85. Kim İslamdan başqa bir din ardınca gedərsə, o din heç vaxt ondan qəbul olunmaz və o şəxs axirətdə zərər çəkənlərdən olar. 86. İman gətirdikdən Rəsulun Muhammed əleyhissalamu və səlamın haqq olduğuna Allah tərəfindən göndərildiyinə şəhadət verdikdən və özlərinə aşkar dəlillər gəldikdən sonra kafir olan tayfanı Allah necə doğru yola yönəldər? Allah zalimlər dəstəsini haqq yola yönəltməz. 87. Onların cəzası həqiqətən Allahın, mələklərin və bütün insanların lənətinə düçar olmaqdır. 88. Onlar bu lənət içərisində əbədi olaraq qalacaqlar. Əzabları əskilmədiyi kimi, onlara mərhəmət nəzəri ilə də baxılmayacaqdır. 89. Yalnız bundan sonra tövbə edərək düzələn şəxslər bağışlanarlar. Şübhəsiz ki, Allah bağışlayandır, rəhmedəndir. 90. İman gətirəndən sonra kafir olan və küfürlərini daha da artıran şəxslərin tövbələri əsla qəbul olunmaz. Doğru yoldan azanlar məhz onlardır. 91. Şübhəsiz ki, kafir olub kafir kimi ölənlərdən hər birinin dünya dolusu qızılı ola və əzabdan qurtarmaq üçün onu fidyə verə yenə də qəbul olunmaz. Onları dəhşətli bir əzab gözləyir. Onlara cəhənnəm odundan xilas olmaqdan heç bir kömək edən olmaz. 92. Sevdiyiniz şeylərdən haqq yolunda sərf etməyincə savaba çatmazsınız. Şübhəsiz ki, Allah onun yolunda xərclədiyiniz hər bir şeyi biləndir. 93. Tövrat göndərilməmişdən əvvəl İsrailin, Yaqub peyğəmbərin yalnız özü-özünə haram etdiyi şeylərdən başqa bütün tamlar, yeməklər İsrail övladına halal idi. Ya Rəsulum, yəhudilərə de, əgər doğru danışanlarsınızsa, düzgün, əsl Tövratı gətirin və onu oxuyun. 94. Bundan sonra Allaha qarşı yalan uyduran şəxslər yalnız özlərinə zülm edənlərdir. 95. Ya Rəsulum, de, Allah doğru buyurmuşdur. Ona görə də hənif olan İbrahim dininin ardınca gedin, çünki o, Allaha şərik qoşanlardan deyildi. 96. Həqiqətən, insanlar üçün ilk bina olunan ev, məbəd, Bəkkədəki evdir ki, o şübhəsiz bütün aləmlərdən ötürü bərəkət və doğru yol qaynağıdır. 97. Orada aydın nişanələr, İbrahimin məqamı vardır. Ora daxil olan şəxs əminamanlıqdadır, təhlükədən kənardır. Onun yoluna ərzaq, minik və sağlamlıq baxımından gücü çatan hər bir kəsin həccə gedib o evi ziyarət etməsi insanların Allah qarşısında borcudur. Kim bunu, bu borcu inkar edərsə, özünə zülm etmiş olar. Əlbəttə, Allah aləmlərə heç kəsə möhtac deyildir. 98. De, ey kitab əhli, Allah sizin əməllərinizin şahidi olduğu halda nə üçün Allahın ayələrini, dəlillərini inkar edirsiniz? 99. De, ey kitab əhli, siz haqqa şahid olduğunuz halda nə üçün iman gətirən kimsələri Allahın yolundan geri döndərməyə, çalışaraq onlar üçün əyri yol axtarırsınız? Halbuki Allah sizin etdiklərinizdən qafil deyildir. 100. Ey möminlər!
Əgər siz kitab əhli olanlardan bir dəstiyə, yəhudilərə uyarsınızsa, onlar sizi iman gətirəndən sonra döndərib kafir eləyərlər. 101. Sizə Allahın hökmləri oxunduğu və onun peyğəmbəri aranızda olduğu halda siz necə kafir ola bilərsiniz? Allaha, onun dininə sığınan şəxs şübhəsiz ki, doğru yola yönəldilmişdir. 102. Ey iman gətirənlər! Allahdan layiqincə qorxun, yalnız müsəlman olduğunuz halda müsəlman kimi ölün. 103. Hamılıqla Allahın ipinə, dininə, Qurana möhkəm sarılın və firqələrə bölünüb bir-birinizdən ayrılmayın. Allahın sizə verdiyi nemətini xatırlayın ki, siz bir-birinizə düşmən ikən, O sizin qəlblərinizi İslam ilə birləşdirdi və onun neməti sayəsində bir-birinizlə qardaş oldunuz. Siz oddan olan bir uçurumun kənarında ikən, O sizi oradan xilas etdi. Allah öz ayələrini sizin üçün bu şəkildə aydınlaşdırır ki, haqq yola yönəlmiş olasınız. 104. Ey müsəlmanlar! İçərinizdə insanları yaxşılığa çağıran, xeyirli işlər görməyi əmr edən və pis əməlləri qadağan edən bir cəmaat olsun. Bunlar, bu cəmaat həqiqətən nicat tapmış şəxslərdir. 105. Allah tərəfindən açıq-aydın dəlillər gəldikdən sonra bir-birindən ayrılan və ixtilaf törədən şəxslər kimi olmayın, onlar böyük bir əzaba düçar olacaqlar. 106. Bəzi üzlərin ağ, bəzi üzlərin isə qara olacağı gündə, qiyamət günündə üzü qara olanlara iman gətirəndən sonra kafir mi oldunuz? İndi kafir olduğunuza görə dadın əzabı deyiləcəkdir. 107. Üzü ağ olanlar isə Allahın mərhəməti içərisində olub, orada, cənnətdə həmişəlik qalacaqlar. 108. Budur Allahın ayələri. Biz onları sənə olduğu kimi oxuyuruq. Allah aləmlərə, bəşər əhlinə zülm etmək istəməz. 109. Göylərdə və yerdə nə varsa hamısı Allaha məxsusdur. Bütün işlər axırda Allaha qayıdacaqdır. 110. Ey müsəlmanlar! Siz insanlar üçün ortaya çıxarılmış ən yaxşı ümmətsiniz. Onlara yaxşı işlər görməyi əmr edir, pis əməlləri qadağan edir və Allaha inanırsınız. Əgər kitab əhli də sizin kimi iman gətirsəydi, əlbəttə onlar üçün yaxşı olardı. Onların da içərisində bəzi iman gətirən şəxslər vardır, lakin çox hissəsi haqq yoldan çıxanlardır. 111. Onlar, yəhudilər sizə dil ilə əziyyət verməkdən başqa bir zərər yetirməzlər. Əgər sizinlə savaşacaq olsalar, dönüb qaçarlar, sonra isə onlara kömək edən də olmaz. 112. Onlara, yəhudilərə, harda olursa olsunlar, zillət damğası vurulmuşdur. Onlar bu zillətdən yalnız Allahdan olan bir ipə və insanlardan olan bir ipə sarınmaqla, İslamı qəbul etməklə, yaxud öz dinlərində qalıb müsəlmanlara cizyə verməklə xilas ola bilərlər. Onlar Allahın qəzəbinə düçar olmuş, onlara miskinlik damğası vurulmuşdur. Bunun səbəbi odur ki, onlar Allahın ayələrini inkar etmiş, peyğəmbərləri haqsız yerə öldürmüşlər. Bunun bir səbəbi də odur ki, onlar Allaha qarşı üsyan etmiş və həddi aşmışlar. 113. Onların hamısı eyni deyil. Kitab əhli içərisində düzgün, sabit qədəm bir cəmaat vardır ki, onlar gecə vaxtları səcdə edərək Allahın ayələrini oxuyurlar. 114. Onlar Allaha axirət gününə inanır, insanlara yaxşı işlər görməyi əmr edir, onları pis əməllərdən çəkindirir və xeyirli işlər görməyə tələsirlər. Onlar əməli salih şəxslərdəndirlər.
115. Onların yaxşılıq naminə etdikləri işlərdən heç biri inkar edilməz, mükafatsız qalmaz. Şübhəsiz ki, Allah müttəqi olanları tanıyır. 116. Əlbəttə, kafir olan şəxslərin nə malları, nə də övladları onları Allahdan, Allahın əzabından əsla qutara bilməyəcək. Onlar cəhənnəmlikdirlər və orada əbədi qalacaqlar. 117. Onların bu dünyada sərf etdikləri şey, özünə zülm edən bir qövmün əkinlərini məhv edən soyuq bir küləyə bənzər. Allah onlara zülm etmədi, lakin onları öz-özlərinə zülm etdilər. 118. Ey iman gətirənlər! Özündən başqasını özünüzə sirdaş, dost tutmayın. Onlar sizin barənizdə fitnə-fəsad törətməkdən əl çəkməzlər. Sizin zərərə və əziyyətə düşməyinizi istəyirlər. Həqiqətən, onların sizə qarşı olan ədavəti ağızlarından çıxan sözlərdən aşkar olur. Amma ürəklərində gizlətdikləri düşmənçilik isə daha böyükdür. Əgər düşünüb dərk edirsinizsə, onların sizə bəslədikləri ədavət barəsindəki ayələri artıq sizə izah etdik. 119. Bəli, siz o kimsələrsiniz ki, onları sevirsiniz, onlar isə sizləri sevməzlər. Siz kitabın hamısına, bütün əhali kitablara inanırsınız. Onlar sizin də görüşdükləri zaman biz də inandıq deyir. Xəlvətdə olduqda isə sizə qarşı qəzəblərindən barmaqlarını gəmirirlər. Ya Rəsulum, de, acığınızdan ölün. Əlbəttə, Allah ürəklərdə olanları biləndir. 120. Sizə bir mənfəət yetişəndə onlar qəmgün olur, bir zərər toxunanda isə ona sevinirlər. Əgər səbr edib özünüzü qorusanız, Allahdan qorxsanız, onların hiləsi sizə heç bir zərər yetirməz. Şübhəsiz ki, Allah onların nə etdiklərini biləndir. 121. Ya Rəsulum, sən müharibədən ötürü möminlərə əlverişli mövqeylər hazırlamaq üçün sübh vaxtı öz ailəndən ayrılıb Mədinədən Ühüdə getdiyi vaxtı yadına sal. Şübhəsiz ki, Allah hər şeyi eşidəndir, biləndir. 122. O müharibədə sizin içərinizdən Sələmə və Harisə oğullarından ibarət iki dəstə məğlubiyyətdən, uğursuzluqdan qorxaraq geri çəkilmək fikrinə düşmüşdü. Halbuki Allah onların yardımçısı idi. Gərək möminlər hər işdə Allaha təvəkkül etsinlər. 123. Ya Rəsulum, həqiqətən siz Bədrdə düşmənə nisbətən az və zəif olduğunuz halda Allah sizə yardım etdi. Allaha şükür edən olmaq üçün Allahdan qorxun. 124. O zaman sən möminlərə deyirdin, Rəbbinizin 3000 mələk indirərək imdadınıza yetişməsi sizə kifayət etməzmi? 125. Bəli, əgər səbr edib Allahdan qorxsanız, onlar Məkkə müşrikləri qəzəblə üstünüzə gəldikləri zaman Rəbbiniz artıq 5000 nişan qoyulmuş mələklə sizə yardım edər. 126. Allah bunu sizin üçün məhz müjdə olaraq və qəlbləriniz rahatlansın deyə etdi. Kömək ancaq yenilməz qüdrət, hikmət sahibi olan Allahdandır ki, 127. O bununla kafirlərin bir hissəsini məhv etsin, döyüş meydanında kəsib doğrasın və ya onları məğlubiyyətə uğratsın, belə ki, onlar naümid geri dönsünlər. 128. Ya Rəsulum, bu işdə sənə dəxli olan bir şey yoxdur. Allah ya onların tövbələrini qəbul edər, ya da onlara əzab verər, çünki onlar həqiqətən zalım kəslərdir. 129. Göylərdə və yerdə olanlar Allaha məxsusdur. O istədiyini bağışlayar, istədiyinə isə əzab verər. Əlbəttə,
Allah bağışlayandır, rəhmidəndir. 130. Ey iman gətirənlər! Sələmi, borc üzərinə qoyduğunuz faizi qat-qat artırıb yeməyin. Allahdan qorxun ki, bəlkə nicat tapasınız. 131. Kafirlər üçün hazırlanmış oddan, cəhənnəmdən həzər edin. 132. Allaha və Peyğəmbərə itayət edin ki, bəlkə bağışlanmış olasınız. 133. Rəbbinizin məğfirətinə və genişliyi göylərlə yer üzü qədər olan müttəqilər üçün hazırlanmış cənnətə tələsin. 134. O müttəqilər ki, bolluqda da, qıtlıqda da mallarını yoxsullara xərcləyər, qəzəblərini udar, insanların günahlarından keçərlər. Allah yaxşılıq edənləri sevər. 135. O müttəqilər ki, bir günah iş gördükləri, yaxud özlərinə zülm etdikləri zaman Allahı yada salıb tövbə edərək günahlarının bağışlanmasını istəyərlər. Axı günahları Allahdan başqa kim bağışlaya bilər? Və onlar etdiklərini, gördükləri işin pis olduğunu bildikdə, tövbədən sonra bir daha ona qayıtmazlar. 136. Onların mükafatı öz Rəbbi tərəfindən bağışlanmaq və ağacları altından çaylar axan cənnətlərdir ki, orada əbədi qalacaqlar. Yaxşı işlər görənlərin mükafatı nə gözəldir. 137. Ey müsəlmanlar! Sizdən əvvəl bir çox vaqiyələr, ibrətli əhvalatlar olub keçmişdir. İndi yer üzünü dolaşıb haqqı təhsib edənlərin aqibətinin necə olduğunu görün. 138. Bu, belə əhvalatlar, insanlardan haqqdan ötürü olub keçənlərə dair bir xəbər, müttəqilərdən ötürü isə hidayət, doğru yola göstəriş və nəsihətdir. 139. Ühüd müharibəsində baş vermiş bəzi hadisələrə görə ruhdan düşməyin və qəmgin olmayın. Halbuki, əgər möminsinizsə, siz Allah yanında inanmayanlardan çox yüksəkdə durursunuz. 140. Əgər siz Ühüd müharibəsində yara aldınızsa, o biri kafir dəstədə Bədr müharibəsində o cür yara aldı. Biz bu günləri, bu hadisələri insanlar arasında növbə ilə dəyişdiririk ki, Allah iman gətirən şəxsləri başqalarından ayırd etsin və içərinizdən şəhidlər, şahidlər seçsin. Allah zülmkarları sevməz. 141. Bu həm də Allahın iman gətirənləri günahlardan təmizləməsi və kafirləri məhv etməsi üçündür. 142. Yoxsa Allah içərinizdən cihad edənləri, düşmənlə vuruşanları və əziyyətə səbr edənləri bilib, bəlliləşdirib, bir-birindən ayırd etməmişdən qabaq cənnətə girəcəyinizmi güman edirsiniz? 143. Siz Bədr vuruşunda ölümlə qarşılaşmazdan əvvəl ölüm, şəhid olmaq arzulayırdınız. Ühüd vuruşunda isə artıq onu gördünüz və durub baxdınız. 144. Məhəmməd ancaq bir peyğəmbərdir. Ondan əvvəl də peyğəmbərlər gəlib yetmişlər. Əgər o ölsə və ya öldürülsə, siz geri mi dönəcəksiniz? Dininizdən dönəcək və ya döyüşdən qaçacaqsınız? Halbuki geri dönən şəxs Allaha heç bir zərər yetirməz. Lakin Allah şükr edənlərə mükafat verər. 145. Allahın izni olmayınca heç kəsə ölüm yoxdur. O, lövh-i məhfuzda vaxtı müəyyən edilmiş bir yazıdır. Cihadda dünya mənfəəti istəyən şəxsə, dünya mənfəətindən axirət savabı istəyən şəxsə isə axirət savabından verəcək. Şükr edənləri də əlbəttə mükafatlandıracaq. 146. Neçə-neçə peyğəmbər bir yığın Allahpərəstlə,
Allah adamı ilə birlikdə düşmənə qarşı vuruşmuşlar. Lakin onlar Allah yolunda çəkdikləri müsibətlərə görə nə zəiflik, nə acizlik göstərmiş, nə də kafirlərə boyun əymişlər. Allah səbr edənləri sevir. 147. Onların, ya Rəbbimiz, günahlarımıza və işlərimizdə həddi aşdığımıza görə bizi bağışla, qədəmlərimizi möhkəmləndir, düşmənlə vuruşda dizimizə qüvvət ver və kafirlərə qələbə çalmaqda bizə kömək et deməkdən başqa sözləri olmamışdır. 148. Nəhayət, Allah onlara həm dünya nemətlərini, həm də ən gözəl axirət nemətini, cənnəti verdi. Allah yaxşı iş görənləri sevər. 149. Ey iman gətirənlər! Əgər kafirlərə itayət edəcək olsanız, onlar sizi geri öz dinlərinə döndərər və siz də zərər çəkmiş halda geri dönərsiniz. 150. Xeyr, Allah sizin ixtiyar sahibinizdir. O yardım edənlərin ən yaxşısıdır. 151. Haqqında heç bir dəlil nazil etmədiyi şeyi Allaha şərik qoşduqlarına görə kafirlərin rəylərinə qorxu salarıq. Onların yeri cəhənnəmdir. Zülm edənlərin sığınacaqları yer nə pisdir. 152. Ühüd müharibəsində siz onları Allahın izni ilə əzib qırdığınız zaman Allah sizə verdiyi vədinə sadiq çıxdı. Lakin o, Allah sevdiyiniz şeyi, zəfər və qəniməti sizə göstərəndən sonra isə zəiflik göstərdiniz və sizə verilmiş əmr barəsində bir-birinizlə mübahisə edərək Peyğəmbərə qarşı çıxdınız. İçərinizdən bəziləri dünyanı, bəziləri isə axirəti istəyirdi. Sonra Allah sizi sınamaq üçün geri döndərdi. Əlbəttə, O sizi əhv etdi, çünki Allah möminlərə qarşı mərhəmətlidir. 153. Siz düşməndən qaçaraq dağa qalxdığınız və Peyğəmbər arxa tərəfdən sizi çağırarkən heç kəsə baxmadığınız zaman Allah sizi qəminizin üstünə qəm gətirməklə məqlubiyyət Peyğəmbərin qətl edilməsi barəsindəki yanlış xəbərdən doğan əndişə onun əmrinə tabi olmamaq nəticəsində üz verən peşmançılıqla cəzalandırdı ki, əlinizdən çıxan şeylərə və uğradığınız fəlakətlərə görə təəssüf etməyəsiniz. Şübhəsiz ki, Allah gördüyünüz işlərdən xəbərdardır. 154. Bu qəm qüssədən sonra Allah sizə rahatlıq üçün xəfif bir uyğu göndərdi. O sizin bir qisminizi bürüdü. O biri qisminiz isə ancaq öz canlarının hayına qalaraq, bu işdə bizim üçün bir şey xeyir varmı deyə Allaha qarşı haqsız yerə, cahiliyyətə xas olan düşüncələrə qapıldılar. Ya Rəsulum, onlara de, əlbəttə, bütün işlər Allaha məxsusdur. Allahın əlindədir. Onun münafiqlər sənə açıb bildirmədikləri şeyləri öz ürəklərində gizlədərək, əgər bu işdə bizim üçün bir şey, bir qələbə olsaydı, elə burdaca öldürülməzdik deyirlər. Ya Rəsulum, de, əgər siz evlərinizdə olsaydınız belə, alınlarına ölüm yazılmış kəslər yenə çıxıb əbədi yatacaqları, öləcəkləri yerlərə gedərdilər ki, Allah bununla sizin ürəklərinizdə olanları, səmimiyyət və ikiyüzlülüyü yoxlayıb aşkara çıxartsın və qəlblərinizdə onları, niyyətlərinizi təmizləsin. Allah ürəklərdə olanları biləndir. 155. Ühüd müharibəsində iki ordu qarşılaşdığı gün, sizdən üz döndərənləri şeytan məhz etdikləri bəzi əməllərlə Peyğəmbərin əmrinə asi olmaqla yoldan çıxmağa, büdrəməyə məcbur etdi. Tövbə etdikdən sonra Allah artıq onları bağışladı. Həqiqətən Allah bağışlayandır, həlimdir. 156. Ey iman gətirənlər!
səfərə və ya müharibəyə getmiş, orada vəfat etmiş və ya öldürülmüş qardaşları barəsində, əgər onlar bizim yanımızda olsaydılar, nə ölər, nə də öldürülərdilər deyən kafirlər kimi olmayın. Allah bunu, bu əqidəni onların rəylərində bir həsrət, qərası olsun deyə yaratdı. Halbuki, dirildən də, öldürən də Allahdır. Allah etdiyiniz əməlləri görəndir. 157. Əgər Allah yolunda öldürülər və ya ölərsinizsə, Allahın sizi bağışlaması və rəhm etməsi şübhəsiz ki, kafirlərin dünyada topladıqları şeylərdən, sərvətdən daha xeyirlidir. 158. Ölsəniz də, öldürülsəniz də, axırda mütləq Allahın huzuruna toplanacaqsınız. 159. Ya Rəsulum, Allahın mərhəməti səbəbinə sən onlarla döyüşdən qaçıb sonra yanına qayıdanlarla yumşaq rəftar etdin. Əgər qaba, sərt ürəkli olsaydın, əlbəttə onlar sənin ətrafından dağılıb gedərdilər. Artıq sən onları əff et, onlar üçün Allahdan bağışlanmaq dilə. İşdə onlarla məsləhətdəş, qəti qərara gəldikdə isə Allaha təvəkkül et. Həqiqətən Allah ona təvəkkül edənləri sevər. 160. Əgər Allah sizə yardım edərsə, heç kəs sizə qalib gələ bilməz. Yox, əgər sizi zəlil edərsə, ondan sonra kim sizə kömək edə bilər? Buna görə də möminlər Allaha təvəkkül etsinlər. 161. Heç bir peyğəmbərə əmanətə xəyanət etmək yaraşmaz. Əmanətə xəyanət edən şəxs qiyamət günü xəyanət etdiyi şeylə boynuna yüklənmiş halda gələr. Sonra isə hər kəsə gördüyü işlərin əvəzi verilər və onlara haqsızlıq edilməz. 162. Allahın rizasını qazanmaq ardınca gedən şəxs, Allahın qəzəbinə düçar olmuş şəxs kimi ola bilərmi? Onun qəzəbə düçar olanın yeri cəhənnəmdir. O yer necə də pisdir. 163. Onların Allah yanında bir-birindən fərqli dərəcələri vardır. Allah onların etdiyi işləri görəndir. 164. Allah möminlərə lütf etdi, çünki onların öz içərisindən özlərinə Allahın ayələrini oxuyan, onları pis əməllərdən təmizləyən, onlara kitabı, Qur'anı və hikməti öyrədən bir peyğəmbər göndərdi. Halbuki bundan əvvəl onları açıq aydın zəlalət içərisində idilər. 165. Siz Bədr müharibəsində 70 nəfəri öldürüb, 70 nəfəri əsir alaraq onları iki qat müsibətə düçar etdiyiniz halda Ühüd müharibəsində başınıza bir müsibət gəldiyi zaman bu hardan gəldi dediniz? Ya Rəsulum, söylə, bu sizin özünüzdəndir. Həqiqətən Allah hər şeyə qadirdir. 166. Ühüd müharibəsində iki ordunun qarşılaşdığı gündə başınıza gələn fəlakət də Allahın izni ilə oldu ki, möminləri ayırd etsin. 167. Və münafiqləri onlardan fərqləndirsin, onlara gəlin Allah yolunda vuruşun, yaxud müdafiədə bulunun, düşmənin hücumunu dəf edin deyildi. Onlar, əgər biz vuruşa bilsəydik, sizin ardınızca gələrdik, deyə cavab verdilər. Onlar o gün imandan çox küfrə yaxınlaşmışdılar. Ürəklərində olmayan şey dilləri ilə deyirlər. Halbuki Allah onların bütün gizlətdiklərini çox yaxşı bilir. 168. Müharibəyə getməyib Mədinədə evlərində oturan və müharibəyə getmiş qardaşları haqqında əgər onlar sözümüzə qulaq assaydılar öldürülməzdilər deyənlərə, Ya Rəsulum, söylə, əgər doğru deyirsinizsə,
onda bacarıb ölümü özünüzdən uzaqlaşdırın. 169. Allah yolunda öldürülənləri, şəhid olanları heç də ölü zənn etmə. Əsl həqiqətdə onlar diridirlər. Onlara Rəbbi yanında ruzi, cənnət ruzisi əta olunur. 170. Onlar Allahın öz mərhəmətindən onlara bəxş etdiyi nemətə, şəhidlik rütbəsinə sevinir, arxalarınca gəlib hələ özlərinə çatmamış, şəhidlik səadətinə hələ nail olmamış kəslərin axirətdə heç bir qorxusu olmayacağına və onların qəm-qüssə görməyəcəklərinə görə şadlıq edirlər. 171. Onlar Allahdan gələn nemət və mərhəmətə görə həm də Allahın möminlərin mükafatlarını puça çıxarmayacağına görə sevincək olurlar. 172. Yaralandıqdan sonra Allahın da Peyğəmbərin dəvətini qəbul etmiş şəxslərdən yaxşı işlər görüb, pis işlərdən çəkinənləri böyük bir mükafat gözləyir. 173. O kəslər ki, xalq onlara, cəmaat, Əbu Süfyan və tərəfdarları sizə qarşı qüvvə toplamışdır. Onlardan qorxun dedikdə, bu söz onların imanını daha da artırdı və onlar, Allah bizə bəs edər, o nə gözəl vəkildir, deyə cavab verdilər. 174. Sonra da Allahın neyməti və lütfü sayəsində özlərinə heç bir əziyyət toxunmadan geri döndülər və Allahın razılığını qazanmış oldular. Həqiqətən Allah böyük mərhəmət sahibidir. 175. Sizi yalnız o şeytan öz dostlarından, güya onların çox qüvvətli olması ilə qorxudub çəkindirir. Amma siz onlardan qorxmayın, əgər möminsinizsə, məndən qorxun. 176. Küfrə can atanlar səni kədərləndirməsin. Əlbəttə onlar Allaha heç bir zərər yetirə bilməzlər. Allah da istər ki, axirətdə onlara heç bir pay verməsin. Onları böyük bir əzab gözləyir. 177. Həqiqətən, imanı verib, əvəzində küfrü satın alanlar, Allaha heç bir zərər verə bilməzlər. Lakin onlar çox acı bir əzaba düçar olacaqlar. 178. Küfr edənlər, onlara verdiyimiz möhləti heç də özləri üçün xeyirli sanmasınlar. Bizim onlara verdiyimiz möhlət ancaq günahlarını daha da artırmaları üçündür. Onlar alçaldıcı bir əzab görəcəklər. 179. Allah pisi yaxşıdan, münafiqi mömindən ayırmaq üçün möminləri sizin indi olduğunuz vəziyyətdə qoyan deyildir. Allah sizə qeybi də bildirən deyildir. Lakin Allah öz peyğəmbərlərindən istədiyi şəxsi seçər, ona qeybdən bəzi şeyləri bildirər. Buna görə də Allaha və onun peyğəmbərlərinə inanın. Əgər inanıb Allahdan qorxsanız, sizi böyük bir mükafat gözləyir. 180. Allah tərəfindən bəxş olunmuş mal dövləti sərf etməyə xəsislik edənlər, heç də bunu özləri üçün xeyirli hesab etməsinlər. Xeyr! Bu, onlar üçün zərərlidir. Onların xəsislik etdikləri şey qiyamət günü boyunlarına dolanacaqdır. Göylərin və yerin mirası Allaha məxsusdur. Allah hər bir əməlinizdən xəbərdardır. 181. Allah kasıbdır, biz isə dövlətliyik deyənlərin sözlərini Allah əlbəttə eşitdi. Ya Rəsulum, biz onların dediklərini və peyğəmbərləri haqsız yerə öldürdüklərini mələklər vasitəsilə əməl dəftərlərinə yazacaq və qiyamət günü onlara dadın atəşin əzabını deyəcəyik. 182. Bu əzab sizin öz əllərinizlə törətdiyiniz əməllərə görədir, yoxsa Allah bəndələrinə əsla zülm edən deyildir. 183. Allah Tövratda bizə əmr etmişdir ki, onun yandıracağı, yiyəcəyi bir qurban gətirməyincə heç bir peyğəmbərə inanmayaq, deyənlərə
belə cavab ver. Məndən əvvəl də sizə peyğəmbərlər açıq-aşkar möcüzələr və dediklərinizi, dediyiniz qurbanları gətirmişdilər. Əgər doğru danışırsınızsa, bəs nə üçün onları öldürdünüz? 184 Ya Rəsulum, əgər onlar səni yalancı sayarlarsa, heç də qəmgin olma. Çünki səndən əvvəl açıq möcüzələr, səhifələr və nur saçan kitab gətirmiş peyğəmbərləri də yalancı saymışdılar. 185 Hər bir kəs canlı ölümü dadacaqdır. Şübhəsiz ki, mükafatlarınız qiyamət günü tamamilə veriləcəkdir. Oddan, cəhənnəmdən uzaqlaşdırılıb, cənnətə daxil edilən kimsə muradına çatacaqdır. Dünya həyatı isə aldadıcı həzdən, əyləncədən başqa bir şey deyildir. 186 Əlbəttə, siz malınız və canınızla imtihan ediləcəksiniz. Sizdən əvvəl kitab verilmiş kimsələrdən və Allaha şərik qoşanlardan bir çox əziyyətli sözlər eşidəcəksiniz. Əgər səbr edib Allahdan qorxsanız, əlbəttə bu məqsədə müvafiq, dəyərli işlərdəndir. 187 Ya Rəsulum, Allah kitab əhlindən siz onu, kitabda olanları gizlətməyib insanlar üçün aydınlaşdırmalısınız deyə əhd aldığı zaman onlar bu əhdi arxa çevirdilər və onu az bir qiymətə satdılar. Onların bu alış-verişi necə də pisdir. 188 Ya Rəsulum, etdikləri əməllərə görə sevinən və görmədikləri işlərə görə tərif olunmağı sevən kimsələrin əzabdan xilas olacaqlarını güman etmə. Onları şiddətli bir əzab gözləyir. 189 Göylərin və yerin hökmü Allaha məxsusdur. Allah hər şeyə qadirdir. 190 Həqiqətən, göylərin və yerin yaradılmasında, gecə ilə gündüzün bir-birini əvəz etməsində, bir-birinin ardınca gəlib yetməsində ağıl sahibləri üçün Allahın varlığını, qüdrətini, kamalını və əzəmətini sübut edən açıq dəlillər vardır. 191 O kəslər ki, ayaq üstə olanda da, oturanda da, uzananda da Allahı xatırlar. Göylərin və yerin yaradılması haqqında düşünər və deyərlər, Ey Rəbbimiz, sən bunları boş yerə yaratmamısan. Sən pak və müqəddəssən. Bizi cəhənnəm odunun əzabından özün qoru. 192 Ey Rəbbimiz, sən cəhənnəm oduna attığın şəxsi əlbəttə rüsva edərsən və zalimlara kömək edən olmaz. 193 Ey Rəbbimiz, həqiqətən biz Rəbbinizə inanın deyə imana tərəf çağıran bir kimsənin çağırışını eşidib, sənə iman gətirdik. Ey Rəbbimiz, indi günahımızı bizə bağışla, təqsirlərimizdən keç. Böyük günahlarımızı bağışla, kiçik günahlarımızın üstünü ört və canımızı yaxşı əməl sahibləri ilə bir yerdə al. 194 Ey Rəbbimiz, öz peyğəmbərlərin vasitəsilə bizə vəd etdiklərini ver və qiyamət günündə bizi rüsvay etmə. Əlbəttə, sən öz vədinə xilaf çıxmazsan. 195 Rəbbi də onların dualarını qəbul edərək cavab verdi. İstər kişi, istərsə də qadın olsun, mən heç birinizin əməlini puça çıxarmaram. Siz hamınız bir-birinizdənsiniz. Dində kişi, qadın eynidir. Hicrət edənlərin, Məkkədən Mədiniyə öz dinini qorumaq məqsədi ilə köçənlərin, öz yurdlarından çıxarılanların, mənim yolumda əziyyətə düçar olanların, vuruşanların və öldürülənlərin günahlarının üstünü Allahdan bir mükafat olaraq əlbəttə örtəcək və onları ağacları altından çaylar axan cənnətlərə daxil edəcəyəm. Ən yaxşı mükafat
Allah yanındadır. 196. Ya Rəsulum, küfr edənlərin diyar diyar gəzib dolaşması ticarətdən, əkinçilikdən mənfəət əldə edərək xoşgüzaran keçirməsi səni aldatmasın. 197. Bu, axirət nemətləri ilə müqayisədə azacıq bir mənfəətdir. Sonra isə onların məskəni cəhənnəmdir. Ora necə də pis yataqdır. 198. Lakin öz Rəbbindən qorxanları ağacları altından çaylar axan cənnətlər gözləyir ki, onlar orada Allah qonağı kimi həmişəlik qalacaqlar. Allah yanında olan nemətlər yaxşı əməl sahibləri üçün daha xeyirlidir. 199. Həqiqətən, kitab əhli içərisində elələri də vardır ki, onlar Allaha, həm sizə, həm də özlərinə nazil olanlara Qur'ana, Tövrata və İncilə inanır. Allaha boyun əyərək, Allahın ayələrini ucuz qiymətə satmırlar. Onların Rəbbi yanında mükafatları vardır. Şübhəsiz ki, Allah tezliklə haqqı hesab çəkəndir. 200. Ey iman gətirənlər! Dində vacib olan hökmləri yerinə yetirməyin zəhmətinə, düşar olduğunuz bəlalara səbr edin. Allahın düşmənlərinə qələbə çalmaq uğrundakı müharibə və döyüşlərdə sizə üz verən müsibət və çətinliklərə dözün. Sərhəd boyu növbədə durub cihada hazır olun və Allahdan qorxun ki, bəlkə nicat tapasınız.